Salam dostlar, bu bizim YouTube kanalımızdır. Biz indi sizə ilk videomuzu çəkəcəyik. Mən Kamal, 11 yaşım var. Yanındakılar isə Gülay yeri Mətanətdir. Sabahdan videolarımıza Mehdi də daxil olacaq. İndi mən sözü Gülaya verirəm. Salam dostlar, benim adım Gülaydır, 11 yaşındayım. Salam dostlar, mənim adım Mətanətdir, 9 yaşındayım. 8'im ama 9'a gireceğim. Biz indi sizə ailə rıpı edəcəyik. Çok yoruldum. Göz yoruldum. Mən də yorulmuşam. Allah rızası için bir pul verin. Burada bir tane kız var. Fakirdir, bəlkə evlatlığa götürə. Ben de istiyorum. Salam qızım, sən evlatlığa götürmək istəyirik. Razısan? Bəli. Onda bizimlə gəl. Sənin saçını da düzəltdirəcəyik. Hə. Sənin ananın da orta gözəl salonu var. Sənə Bəli. paltarı alacağam, çox gözəl. Bəli. Çok sağ olun. Dəyməz balam. Sənin adın nədir? Gülay. Gəl Gülay. Sen istiyorsan arkaya otur. Ben inşallah arkada otur. Məsələn, sən indi gəl. Gəl burada onun saçını düzəlt kuaföründə. Gel bakın. Gel Gülaycığım. Şimdi burada otur. Saçma böyle yapacağız. Ama böyle yapacağız. Bunu böyle düzelteceğiz. Bu kırıklarını düzelteceğiz. Böyle iki de at kuyruğu ama tam sıkmıyor. Tutar. Böyle ellirik. Sonra onu ellirik. Düzeltirik. Məsəl bitdi. Dişablar. Tamam. Gülay, gəl. Gəlin. O düzeltti. İndi də sən paltar alaq, Gülay. Şimdi Rockstar'a gelmişim. Gülay, buradan istədiyin paltarı seçə bilərsən özünə. Biz zenginiz. İstediğini alabilirsin. Niye soruştun ki ilk defa buraya gelirsen de Gülaycığım? Ha. Biz milyonlarca gelmişik ya buraya. Çok güzel paltarlar var. Tam senin tarzına göre. Məsəl görürsən, onun amma satası olmadığına görə o gələ bilmir. Gülay, bəyəndiyin bir şey var? Nece oldum? Süpersən Yaxşı. Gülay. Süper oldu. Gülay, gəlin gedə evimizə yataq, dincələk. Böyle. Yaxşı. Biz de çok yorulmuşuz. Şimdi ben gittiğimiz şeyin adını da demeyeyim çünkü belki bilmez gelmeyip çünkü orada. Maşallah vermiş. İlk defa makina bineceğim. Gülay, evimizə gəldi. Evimize geldik.
İndi mən qapıları açıb Mənim odam haradır? Gəl sənin odanı göstərəm. Mətə Gülayın odasını göstər. hə otağım. Gəl baxın. İstədiyin otağı götürə bilərsən əslində. Hansını İstəsən istəyirsən? bunu buranı götürə bilərsən, istəsən. Deyə bura daha yaxşıdır. Mor rəngdə. Burası çox pis idi. Buranı istəyirsən? Hə. Sənin üçün bura televizor alaq. Olar. Onu sabah gedib alarıq. İndi mən üstümü də dəyişəm çünki İndi sən yat. təzə gəlmişik. İndi sən yat. Sabah gedib alarıq. İlk iş gedib sənə televizor alarıq. Yaxşı Gülay. Yaxşı, pijamamı geyinib yatacağam. Yaxşı. Sağ ol. Özün tək yata biləcəksən yoxsa anan da gəlsin yanına. Yox, yatacağam. Yaxşı. Mən də paltarımı dəyişim yatım. Pijamamı geyindim, indi gedim yatım. Məsələn, gecə xeyrə mən yatıram. Tamam gecən xeyrə. İşığı söndürə bilərəm. Bəli. Yattım. Mətənət dur, sabah oldu. Get qızımızı oyandır. Ya da qoy mən gedim oyandıraram. Sabah xeyir Kəmal. Sabahın xeyir Mətənət, gedim qoy qızımızı oyandırım. Tamam. Mən deyirdim gəl. Qızım, sabah olub. Oyan. Qızım. Sabah xeyir. Sabah xeyir. Gülay, necəsən? Hə. Oyan, əlcini yu. Paltarını dəyiş, yemək yeyək. Yaxşı. Qızım, get də. Saçlarım da çok dağılıb. Gedim mən də əlcini yuyum. Saçımı darayım. Əlcimi yudum, indi gedim paltarımı dəyişim. Tam dəyişdim. Mətənət, sən də paltarını dəyişdin. Dəyişirəm indi. Hə qızım. Hə qızım. Diş fırçası yoxdur. Deyə buradan götür, sənə gedib diş fırçaşdırarıq. Yaxşı. Məsələn, mən gedib yemək hazırlamaq sizdə düşərsiz yaxşı. Tamam. Mən də bugün işə gedəcəm. Tamam. Çok işim var çünkü. Yemək hazırlayayım. Hazır pizza ilə waffle varmış. Bağımcam yeyirlər. Kızım, hazır waffle pizza var. Onu yemək istəyirsən yoxsa başqa yemək hazırlayayım sənə? Yox, yeyirəm. Yaxşı. Mətənət, Geldim. Mətənət. Böyle. Hazır waffle pizza qartınla onları qızdırım yeyək yoxsa təzə yemək hazırlayayım? Waffle ama pizza mı? Çünkü ben elə yiyeyim. Yaxşı. Qızım, sən pizza eləyim yoxsa waffle? Waffle. Yaxşı qızım. Gelim waffle düzəldim. Müdür ben çok işten kovacak sonra tez yiyeyim sonra ben gidelim. Mətənət al. Al hadi. Əlini al. Dakika. Aldım. Qızımıza da ver. Al kızım.
Siz yeyin, mən də maşına gedim hazırlayayım, çıxaq. Sən ananı işə qoyaq, sonra da sənə gedər istədiklərini araq. Neyse ben geçik kalan ikinci şeyimi suyumu da götürüm. Getir ama. Maşın hazırdır, gəlin. Sonraki. Minin maşına. Dinledim. Tezgahtan yoksa götürmeni işten kovacak. Çok sağ ol. Mətəd, sağ ol. Sağ ol. Julay, sən ananın yanına qalsın, yoxsa bir yedici də sən alışveriş edək? Alışveriş. Yaxşı, onda min maşına. Minmişim. Sənə bir dondurma yeyə? Yaxşı. Gəl. Hansı dondurmadan istəyirsən? Götür. Qızım, bəyəndin? Yaxşı. Gəl, yolda yeyərik. Yaxşı. Hoş geldin. Hoş geldin. Geldin. Ne getireceydiniz siz? Qızım, birinci sənə görə televizor alaq. Gəl, sənə televizor alaq. Televizor harada satır orada? Buradaydı da sən. Ha, buradaydı. Hadi. Kızım, bir daha çık. Kızım, gel. İstediğin televizoru götür. Telefon da istiyorsan telefon götür. iPhone istiyor. Götür. Televizor da götür bir tane. Alaq ki de. Kızım, seçtin. He. O da cacıda. Bıdıdık. Allah, hemen sen et. Ben işim bitti gel. Götürebilirsin beni. Ha, yaxşı, indi gəlib sən götürəcəz. Min. Kızım, Minmişim. yaxşı kızım. Ki de ananı götür. İşi bitti. Hə. Sən başqa nə isə istəyirdin, alaq sənə. Yok. Mətəd, gəl. Mətəd, gəlməyin. Gedək, gəl. İstəyirsiniz alışveriş maşinəsindən də biraz paltar alın. İsterim ben. Gəl. Sən də yemək yeriz. Sonra filmə gedərik. Siz seçin. İsterim Ben de aldım. Ben aldım. Yaxşı. ben. Mətəd, aldın sən də. Senden öderim ha. Ödə. Gəl gedə. Sinem buradadır. Gəl gedə. Sınamaya girər. Gəl. Salam, nə? Sən tutmuşsun 3 nəfərci popcorn, 3 nəfərlik şokolad, 3 nəfərlik də
Bilet. Tamam. Dıdıdık. Hamısı burada. Götürün gəlin. Ben hamısını götürdüm. Gözde hamısını buraya koyayım. Ha, vizyonda da çok güzel film var imiş. Gəlin. Oturaq bax. Bir tane polis denilen bir tane adam varmış. Bu polis her gün o aktardığı kişiyi aktarırmış. Onun adı da Chris Callan'mış. Ve Chris Callan her gün o polisten kaçırmış. Ancak bir gün Chris Callan öğrendi ki o polis değildir. O onun dostudur. Ve ve, ve, ve polis sanılan adamın adı da belli oldu. Onun adı da David'miş. David'le Chris Callan bir gün bir iş çıkarmayı istemiş. O işi çok yaxşı bir şekilde tamamlamak ister ve işe koyulup ancak işler pek güvenli de olmadı. Polis geldi ve David'e dedi: "Sen ne tər bir adamsan? Məni qandırdın, mən polisəm deyə. Sizi indi tutacağım." Ve Maraqlıdır. polis onları tuttu ve film de burada bitmiştir. Gəlin gələ. Mısır'ın da bitti. Evet. Mısır'ın Sonra da gələr qızım. ikinci bölümde çıkacak. Bu birinci bölümüydü. Hə. Siz Mindiniz? söyleyeceğim ama bu da bir hardadır. Oradadır. Çok sağ olun. Gidelim. Gözde bunların hepsini bunu koyayım. Tamam. Gedə. Gidelim. Ben şokolat yemeyeceğim. Zararlıdır. Hı, Hem de uşakları olmaz. böyle. Gəlin televizoru quraşdıraq. Böyle. Məsələn sən quraşdırsan yoxsa mən quraşdırım? Hemen kıraçlar benim. Çünkü benim ellerim çok yorgundu. Bütün saçları ellemişim. Çok yoruldum ya. Yaxşı. Onda gözlə mən. Şuraya nə tərəfə quraşdıraq televizorunu? Ben çantamı otağımıza koyayım. Hadi geleceğim. Bura quraşdıraq. Ha. Yaxşı. Qızım, axı quraşdıra bildim. Necədir? Yaxşıdır. Bax, burada sənin üçün indi çizgi film də açacağam. Ha, bildim. Bax, serverə baxırsan? Ha. Yaxşı. Bax. Dostlar, burada da RP'miz bitdi. Və mənim sözüm də artıq bitdi. İnşallah sabah da yeni videolarımızda sizin karşınızda olacağız. Like ve abone olun. Like koyun, abone olun. Like ve abone olun. Bizim için çok Dostlar, zamanımızı aldı. Dostlar bu video için çok uğraştı ve bütün kamera arkaları
oldu. İnşallah bir gün ikinci bölümünde çekeceğiz. Hoşçakalın. Mutlu kalın.